Neftçi qısa zaman kəsiyində daha bir transferi həyata keçirib. Seneqallı futbolçu Mamadou Mbodji ilə 2,5 illik müqavilə bağlanıb. 25 yaşlı mərkəz müdafiəçisi komandanın heyətində 3 nömrəli formanı geyinəcək. Qeyd edək ki, neftçi bir neçə gün əvvəl Qvineyalı mərkəz yarım müdafiəçisi Mamadou Kane ilə 3 illik müqavilə imzalayıb. İtaliya Futbol Federasiyası hakimə qarşı hücumun olduğu hadisələrdə sərt intizam qərarları qəbul edib. Əgər hakimə hücum nəticəsində onun tibbi müdaxiləyə ehtiyacı olmayacaqsa, bu halda təqsirkar bir il müddətində diskvalifikasiya olacaq. Həkimə hücumdan sonra tibbi müdaxilə olacağı təqdirdə isə cəza 2 ilə yüksəldiləcək. Federasiya bu yolla ağır cəzalarla insidentlərin sayını azaltmaq niyyətindədir. Qərarın qəbul edilməsində əsas səbəb İtaliyanın aşağı divizionlarından hakimə hücumlarının tez-tez təkrarlanmasıdır. Türkiyənin 2-ci liqasına çıxış edən Darıca Gənclər Birliyi klubu baş məşqçisi Oktay Dərəlioğlu ilə yolları ayırıb. Mütəxəssis klubun müqavilə şərtlərinə əməl etmədiyini, maaş və mükafat almadıqları üçün klubdan gedib. Dərəlioğlu klubun tezliklə müflis olacağını da qeyd edib. Qeyd edək ki, Oktay Dərəlioğlu futbolçu kimi 2004-5-ci mövsümündə Xəzər Lənkəranda oynayıb. Qəbələnin sabiq futbolçusu Dion Omar agenti John Wildman'a 10.000 avro təzminat ödəyib. 2017-2018 mövsümünün sonunda Qəbələdən ayrılan futbolçunun agenti Twente və Den Haag klubları ilə danışıqlar aparsa da razılığa gələ bilməmişdi. Malın da bu səbəbdən 12 il birgə çalışdığı agent Wildman'la yolları ayırıb və özü Den Haag'la danışıqlar apararaq anlaşıb. Boş oturmayan Wildman isə Surinam əsilli yarım müdafiəçini məhkəməyə verib və 10.000 avro təzminat alıb.